Qəhrəmanlıq bizim genimizdədir. Biz tarixən müharibə yox, sülh üçün döyüşən xalq olmuşuq. Bu xalqın ən gənc nümayəndələri 44 günlük vətən müharibəsində böyük qəhrəmanlıq göstərərək öz tarixi torpaqlarında tarixi ədaləti bərpa etdi. Azərbaycan gənci dünyanın hər yerində ədalət üçün, günahsız insanları qorumaq üçün silahların qarşısına əlyalın çıxacaq ürəkdədir. İsraildə hərbi xidmət keçən Cəlal Hüseynov kimi, Prezident sarayına təşkil olunan böyük terror cəhdinin qarşısını tək başına alan Cəlal bütün İsrailin qəhrəmanına çevrilib. Nüşabə Əliyeva 3 sayılı asan xidmət mərkəzinin notariat bölməsində baş mütəxəssis kimi çalışır. İşində gücündə sadə bir həyat sürən Nüşabə xanım bir gün İsrailin dövlət başçısı ilə görüşəcəyini ağlına belə gətirməzdi. Amma oğlu Cəlal Hüseynovun göstərdiyi qəhrəmanlıq sayəsində bu görüş baş tutur. Cəlal prezident evinin demək olar ki, xidmətə çıxırdı qarşısına. O terroristləri belə görüb. Onlar yaxalamışdı. 3 nəfər terror qrupu olubdu. Bəli, silahsız olubdu. Silahsız zərərləşdiribdi qoy gücünə, idmançı olduğu üçün. Məlumat da prezidentə çatıbdı ki, bəs belə-belə də bunda maraqlanıblar ki, bu həqiqətən Azərbaycanlıdır. Bir günün içində bütün İsrailin qəhrəmanına çevrilən belə qəhrəmanı böyüdən ananı prezident ölkəsində görmək istəyir. Nüşabə Əliyeva yanvar ayında dövlət başçısının şəxsi dəvəti əsasında xüsusi təyyarə reysi ilə İsrailə səfər edir. Bir həftəlik səfərdən olduqca böyük təəssüratlarla ayrılıb. Qəhrəman oğul böyütdüyü üçün qürurludur. Deyir ki, oğlu 9-cu sinifdən sonra təhsilini İsraildə davam etdirib. Orta məktəbi qutarandan sonra orada hərbi xidmətə başladı. Hərbi xidmətdə çox yaxşı gedirdi. Demək olar ki, onun komandirləri zaten hamısı tərifləyirdi. Çünki mən xəbər gəlib çatırdı ki, çox mükəmməl bir həqiqətən əsgərdir. Cəlal vətəndən kənarda Azərbaycanın adını uca etməyi bacardı. Prezident sarayına təşkil olunan böyük terror hadisəsinin qarşısını tək başına almaqla. Qəhrəmanlığı ilə tarix yazan Cəlal Hüseynov hazırda İsraildə hərbi xidmət keçir. Xidməti bitirəndən sonra Azərbaycana, vətənə qayıtmaq planda var mı? Əlbəttə ki, var, əlbəttə ki. Niyə vermişsən? Elə mən orada böyümüşəm, mən oraya uşağıyam. Azərbaycan uşağıyam, oraya gələcəm. Cəlal Hüseynov hərbi xidmətin 2 il 8 ayını artıq başa vurub. 1 il 2 aydan sonra vətənə qayıdacaq. Əhməd Məmmədov, Sənan Kərimli, Məhəmməd Hacızadə, ATV Xəbər.